Lənkərana ilk dəfə gələn qonaqların diqqətini qırmızı kərpicdən tikilən həm tarixi, həm də müasir binalar çəkir. Rayonun relyefi və rütubətli iqliminə görə adətən iki mərtəbəli tikilən fərdi evlərin ikinci mərtəbəsi qırmızı kərpicdən hörülür. Bu da səbəbsiz deyil. Deyilənə görə hələ o vaxtlar kimin evi qırmızı kərpicdən tikilirdisə, o varlı sayılarmış. Hətta bəzi evlərdə qırmızı kərpiclərin arasına ağ xətlər də qoyulur. Bu ağ xətlərə bətkəş deyilir. İndi də bəzi evlərdə kim əgər istəyirsə, hörgünün möhkəmliyi və gözəlliyi üçün bətkəşdən istifadə edir. Son zamanlar meydana gələn yeni tikinti materialları kərpicə rəqib olsalar da, onun əhəmiyyəti olduğu kimi qalır. Lənkəranda kərpic istehsalının tarixi 9-12-ci əsrlərə gedib çıxır. Həmin dövrlərə aid abidələr də bunu sübut edir. Bəlləbur qalası və Çunun qala deyilən yerlərdə də məhz o dövrə aid olan kərpic nümunələri bugün də qalmaqdadır. Eləcə də sonrakı dövrlərə aid olan mayak, dairəvi qala və hazırda yanında durduğumuz fasadını bəziyən zərif incə naxışları ilə seçilən əzəmətli, möhtəşəm xan evinin tikintisində də qırmızı kərpicdən istifadə olunub. Evlərin və hasarların tikintisində istifadə edilən qırmızı kərpic elə rayonda istehsal olunur. Lənkəranda bir neçə kərpic zavodu fəaliyyət göstərir. Müəssisələrdə gün ərzində 30-40 min kərpic kəsilir. Sexdə 26 çeşiddə müxtəlif fiqurlu kərpiclər istehsal olunur və müştəri də kərpici alanda tikdiyi evin dizaynına uyğun olaraq istədiyi fiqurlu kərpiclərdən sifariş edir. Əsas alıcılar Lənkərandır, Lerik, Astara, Masallı müəyyən hissəsi, Bakıya gedir. Bu rayonlarda əsasən. Aprel, may, iyun, iyul, avqust aylarında tikinti olduğuna görə mövsüm də 6 aylıqdır bizdə. 6 aydan sonra bir dayanır zaman. 6 aylıq biz istehsal işləyirik. Mən Şilava kəndində yaşayıram. Gəlmişəm kərbiz, atababadan görmüşük kərbizi, qırmızı kərbizlə tikilən evlərdə nəmişlik olmur. Qışda İsti saxlayır, yayda sərinli saxlayır. Onun bu minvalına gəlmişəm 20-25 min dənə kərpic alandırdı. Xam palçığın yoğrulması ilə başlayan kərpic istehsalı prosesi bir neçə mərhələdən keçir və 8-10 günə başa gəlir. Bura isə kərpiclərin hazır olmasının ən son mərhələsidir. 15-16 min ədəd kərpic hər bir ucuz sobaya yığılır və 7-8 gün ərzində zəif odda nəmliyi, rütubəti çəkilir və sonra isə 1000 dərəcə temperaturda 48 saat ərzində bişirilir və bu da nəticədə son məhsul. Zavoddan çıxan kərpiclər isə sonra kərpic-kərpic hörülüb evə çevrilir. Lənkərana xüsusi gözəllik verən qırmızı kərpicli evə. Pərvanə Əhməd qızı, Rövşən Məmmədov, Günel Habil qızı, ASTV Xəbər.